Elxan Salahovun qanlı kaha sənədli povest əsasında çəkilən Başlı Bel mühasirə gündəliyi sənədli filmi Kəlbəcərin Başlı Bel kəndinin sakinlərinin mühasirə həyatından bəhs edir. O insanların ki, Kəlbəcər işğal olunanda evlərini vaxtında tərk edə bilməyiblər. Ən ağır, ən işkəncəli şəhidlərin biri rəhmətli Qənaət müəllim deyə bilərik. Bir ləvər başladıq, çəkildi deməli qəhrəmanlarımız. Sonra artıq bizə deyəndə ki, biz gedə bilirik Kəlbəcərə. Düşündük ki, ora getmək lazımdır. Və ASTV öz qruppasıyla və iştirakçılar, yəni şahidlər, biz ora getdik. Mühasirəyə düşənlər arasında 8 uşaq, 24 qadın, 15 qoca olub. Onların hər an silahlı erməni quldurları ilə üz-üzə gəlmək təhlükəsi ilə keçən ağır həyatı, soyuğa, aclığa qarşı apardıqları mübarizə Qarabağ müharibəsinin ən dəhşətli səhnələrindəndir. Mühasirə zamanı dəfələrlə erməni silahlılarının hücumuna məruz qalan dinç sakinlərdən 19 nəfəri girov götürülüb, 36 sakin amansızlıqla qətlə yetirilib, bir nəfər itkin düşüb. Sağ qalanlar isə yalnız gecələr gizli dağ yolları ilə mühasirədən çıxa bilib. Bu kahanın iki şəhidi var. Bu kahanın öbür şəhidlərimiz hamısı çöldə vurulub. 4 hissədən ibarət filmin növbəti bölümü bugün ASTV xəbərin əsas buraxılışından sonra efirə gedəcək. Sədaqət Süleyman, Elvin Qəhrəmanov, ASTV xəbər.